Badam ağacı budağı əslində yazın gəlişini simvolizə edir. Ancaq bizim üçün badam ağacı çiçəyi Xocalı deməkdir. Çünki 29 il əvvəl Xocalıya bir daha yaz gəlmədi. Həmin bu gözəl ağac orada bir daha Xocalılar üçün çiçəkləmədi. 29 il əvvəl o gecə, o soyuq və qanlı gecə baş verənləri dünyada yaşayan bütün azərbaycanlılar yaşadıkları ölkədə tanıtmağa çalışdılar. Elə ilk dəfə dünyadan Xocalıya ədalət istəyərkən logo kimi istifadə etdik bu çiçəkdən. Ölümü təcəssüm edən qanayaraq qopan yarpağı ilə dünyaya erməni vəhşətini çatdırmağa çalışdıq. 29 il əvvəl Xocalıda vəhşicəsinə qətl edilən 613 dinç sakinə, 106 qadına, 63 az yaşlı uşağa, 70 qocaya, tamamilə məhv edilən 8 ailəyə etirazdır badam ağacı çiçəyi. Çünki onlar üçün bir daha bahar gəlmədi. Xocalıda 26 fevral 1992-ci ildə həyat söndü. Fevral ayı bizim üçün yazın gəlişini xatırladan ay deyil. Fevral ayı dünyanın hər yerində bütün azərbaycanlılar üçün Xocalı ayıdır. Hazırda Xocalı soyqırımı dünyanın bir sıra ölkələrində parlament səviyyəsində tanınır. İndiyədək Amerika Birləşmiş Ştatlarının 24 ştatı Xocalını qətliam kimi tanıyan sənədlər də qəbul edib. 29 il ərzində dünyada yaşayan bütün azərbaycanlılar bütün sözlərdən və kəlmələrdən istifadə edərək Xocalı soyqırımı haqqında dünya ictimaiyyətinə məlumatlar verib, bəyanatlar göndərib, məktublar yazıblar. Biz Xocalı soyqırımını tanıtmışıq. İndi isə növbə təsdiqlətməkdədir. Ədalətin təmin edilməsini, Xocalı qətliamı kimi qəddarlıqların təkrar olunmamasına ümidi əks etdirir badam ağacı çiçəyi. Xocalının ədaləti bərpa olunmayana qədər 28 il əvvəl o gecədə qəlbləri donan Xocalıları xatırladacaq bu çiçək bütün dünyaya. Ter herdenking van de gevallenen in Xocalı. Xocalı qurbanlarının anım günüdür. Bu yüzillikdə dünyada belə hadisələrin baş verməsi üzücüdür və bu soyqırımlar bir an öncə bitməlidir. Heç bir xalq buna layiq deyil. Dat wij hier vandaag de opnames gemaakt hebben. Xatirə Sərdar qızı Niderlandın Den Haag şəhərindən xüsusi olaraq Real televiziyası üçün.